بسم الله الرحمن الرحيم. اللهم وفر فيه حظي من بركاته وسهل سبيلي إلى خيراته ولا تحرمني قبول حسناتي يا هاديا إلى الحق المبين. Ey Allah'ım, bu ayda bu ayın bereketinden olan payımı bol et. Bu ayın xeyirlərinə tərəf olan yolu mənə asan et. Bu ayın xeyir əməllərinin qəbula yetməsindən məni məhrum etmə. Ey aşkar həqiqətə tərəf hidayət edən.